Qırmızı kitaba düşən quş yaralı halda şəhər sakininin həyətinə düşüb. Görmüşdünüz mü heç bundan buralarda? Ola səhər tezdən dənizə gedirlər. Əbir orada karyer var. Karyerdən səhər tezdən dənizə yemlənməyə gedirlər. Aşağı ilə gedirlər də bu yuxarı çıxmış deyirlər. Aşağı ilə gedirlər. Mingəçevirdə yaşayan Elşad Zülfüqarov səhər saatlarında yaşadığı evin həyətinə yaralı iri bir quşun düşdüyünü görüb. Küləkli havada yüksək gərginlikli elektrik xətlərinə dəyən canlı ayağının birindən zədə alıb. İri dimdikli pelikan quşu daha çox balıqla qidalanır. Köçəri həyat sürən vəhşi quş sövzələrində daha çox görünür. Yaralı halda həyətə düşən pelikan quşunu Elşad Zülfüqarov 8 saylı regional ekologiya və təbii sərvətlər idarəsinə əməkdaşlarına təhvil verib. İdarə əməkdaşları quşu götürərək baytar nəzarətinə verib. Qeyd edək ki, pelikan quşu tam sağaldıqdan sonra vəhşi təbiətə buraxılacaq. Zülfüqarov Elşad İkramoğlu. Qardaş, necə oldu? Səhər 7 radələndiydi, səhər tezən uşağı məktəbə salan vaxtları idi. Bu xət var, yuxarıdakı xət var, yüksək xətdir, ona dəyib, küləkli vaxtı idi. Bu dəyibdi, top vurub, yerə düşəndə ayağı qırılırdı. Nə quşudur məhlədir? Buna pelikan deyirlər. Bu qırmızı kitaba düşmüş quşdur. Bu aylarda gəlir, yemlənir, qış ayı burada qalır, sonra gedirlər. Köçəri quşlar, yerli quş deyilir. Əsgər və Lalə baş məsləhətçi. Mingəçevir şəhər ərazisində pelikan quşu elektrik xəttinə toxunaraq zədə almışdır və nəticədə vətəndaşın həyətinə düşmüşdür. İdarənin əməkdaşları tərəfindən yaralı quş götürülərək baytar nəzarətinə verilmişdir. Hal-hazırda baytar nəzarətindədir. Vəhşi təbiətə buraxılması üçün buraxılması məqsədi ilə yaralı quş Altıağac Milli Parkın nəzdində fəaliyyət göstərən reabilitasiya klinikasına təhvil veriləcəkdir.